Assalamu alaikum aziz yurttaşlar. Bugünkü video obzorumuz enerji joyi haqqında. 4-kil rayonu Tazabağ yap 10-cı brigadda enerji joyimiz joylashgan. Ne köçəsi yol girib gələ bilərsiz. Yellik qalağa girib gələ bilərsiz. Yapni boyundan girib gələsizlər. Yəni bu bax paxsanın bir yerinə granitsa 12 sotuq yer meydanı. Bu yaxın mənim çirik göstəmənlə. Bəxəminə granitsa şu doğruda. Bəxlar həm göstəmiz. Benim. Ya bir axı yer meydanı zabor. Granitsa. Yəni bu dümpək. Yaxın bir anı. 12 satıqlı. Navyes. Ətilgən. Hazır xananı işlərlə çürüb göstərəmiz. Bismillahirrahmanirrahim. Yəni pol ətilgən. Daha azı patolog ətilməbdi. Tək montajları tartılıb qoyulubdu. Daha azı eşiklər. Əziz yurttaşlar, yine mebilləri bilən birgə satıladıkən boğanın üyəgəsi fasilini alıb çıxıb getirədi. Bu nəsələrə deyil miydi? Yine, üç xanası pol ətilgənəkən yine eşikləri. Yine üyəgəsi mebillərini qoyadı, boğanın fasilini yine xallarını alıb getirədi. Akfa ayına qoyulğan. Xoş. Bayaqda bir kat, bayaq koridor. Yine bayaqı pol ətilgən, patolog ətilməgən yine. Ebirləri qaladı. O da qalasa, künüzə yaxsa, gəlişib ala verəsilə. Xoş, bayaq. Əl pol ətilməgən əkən, patolog ətilməgən. Materialları var əkən yine 3 katını. 150 taxta var ikən yine bir axını. Tak bir ax, nə ikən bir ax, kuxnuyu mu? Hə, bir ax, kuxnuyu üçün müncəlləngən. Hazır, göstəmən içinəm. İnən əz yurttaşla montaj tartılğan. Hə, kuxuda qalasa, qaz bar, svet bar. Yine arka ayağı çıkadı onu. Eşik. Eşiklerim zamanavi kurulgan. Yine aziz yurttaşla köyünüzde yaksa bir imal al. Ekranda nomilanı kaldıramız komentariyada. Gelişip ala varasıyla bu da kalasa. Ha, bir ak kuhnin eşki yokşuydu. Qoyulma vədə kuxniyla. İnən əziz yurttaşla. Gəlişib ala verəsilə. Tək. Üyünün ırxına gələdə onu bulsaq. Üyünün ırxına. $28,000 ayıq tutdu üyəgəsi. Beyim alal. Telefonlaşıb nomilanı kaldıramız. Gəlişib ala verəsilə, inəm əxvan. Əziz yurttaşla, köylüzə yaxsa. Qaz süveti ba. O da xalasa. Hazır inə. Köçənəm yenə bir çürüb göstəmiz. O da xalasa. İnək. Köçə. Ayt qanım deyim. Yıllık qala girib gələ vərişdə yapını boyundan girib gələsilə. Türkiyə rayonu Tazabağ yap. Onuncu bir yatında caylaşıqa inə şu cayımız satıladı. Şipir ətilgən. Gördü dursulayına. Akfa ayına qoyulğan. Dəmir eşik qoyulğan. Üç katı pol. Yenə üç katı yetkidi materialı var. Yani ayvancada basılıb durdu. Köyünüzə yaxsa bir malal. Gəlişib telefonlaşıb ala vərəsilə.
Aytganımda insanın arka 28 milyon dolar ayıp tuttular. Gelişilerdi daha kalası. İtibarınız için kettere rahmet. Sağ olun.